Zərifə xanım Əliyeva 28 aprel 1923-cü ildə həkim Əziz Əliyev və Leylə Əliyevanın ailəsində dünyaya göz açmışdır. Həkimlər Tamerlan Əliyev, Cəmil Əliyevin və musiqiçi Gülarə Əliyevanın bacısı olan Zərifə xanım 1932-1942-ci illərdə orta məktəbdə təhsil almışdır. 1949-1950-ci illərdə Azərbaycan Elmi Tədqiqat Avtomologiya İnstitutunda elmi işçi, 1969-cu ildə isə Əziz Əliyev adına Azərbaycan Həkimlər Təmkinləşdirmə İnstitutunda Göz Xəstəlikləri Kafedrasının dosenti, professor 1982-85-ci illərdə görmə orqanlarının peşə patologiyasının laboratoriyasında müdiri, avtomologiya kafedrasının müdiri vəzifələrinə çalışmışdır. Azərbaycan Elmlər Akademiyasının Fiziologiya İnstitutunun görmə orqanlarının peşə patologiyasının öyrənilməsi üzrə ixtisaslaşdırılmış Elmi Tədqiqatlar Laboratoriyasının az intensivli zəhərli istehsal sahələrini görmə orqanına fizioloji, kliniki və funksional histoloji mexanizmlərin təsirinin öyrənilməsi üzrə bir sıra qiymətli tədqiqatlar aparmışdır. 1954-cü ildə Heydər Əliyevlə ailə qurmuş, 1955-ci ilin 18 oktyabrında Sevil Əliyeva dünyaya gəlmişdir. 1961-ci ilin 24 dekabrda İlham Əliyev dünyaya gəlmişdir. 1985-ci ilin aprel ayının 15-də Moskva şəhərində vəfat etmiş və Zərifə Əliyevanın 1994-cü ildə nəşi Azərbaycana gətirilmiş və Fəxr Xiyabanda bastırılmışdır. Zərifə Əliyeva həmçinin 1947-ci ildə Nəriman Armanov adına Dövlət Tibb İnstitutunu bitirmiş, 1948-ci ildə Moskva Mərkəzi Həkimlər Təkmilləşdirmə İnstitutunda avtomologiya ixtisası üzrə kurs keçmişdir. 1950-53-cü illərdə aspiranturana başa vurur, 1961-ci ildə tibb elmlər namizədi, 1977-ci tibb elmlər doktoru olmuşdur.